Bəli, aslan bəy eşitdiniz Təbrizli bəyin söhbətlərini. Bəli, Bu bəli. da ümumi ilə Döyüş Süleymanı bəy kimin adamları bizlərə bəli siyasət bu cür iddia edirdi ki, güya bu milli fəaldır, Azərbaycan milli mənfəətlərindən dif eləyir. Hətta Azərbaycan türkçəsindən zahirdə dif eləyirdi. İndi bu 180 dərəcə dəyişilib. Bəziləri xub onlara şok olublar bu vəziyyətdən. Bu adam nasıl dəyişə bilər? Siz fikirsiniz Ziya bəy dəyişilib ya əvvəldən elə bu fikirə malik idi? Əlbəttə mən dostlar əziz Təbrizli bəy mən Ziya Sədidə radikal dəyişilmə görmürəm. O qədim də gəlib çıxış eləyəndə elə milli fəallara açıq aydın Şaban Bimox terrorist həmişə qırmızı xətt qoyurdu Şimali Azərbaycanla Qüzey Azərbaycan Güney Azərbaycan arasında. İndi bizlərə də bizdən ayrılıb demək ola bilər. Bunları biraz ətraflı danışır, çox açıq danışır. Elə bu əvvəldən bu cür idi. Mən yəni Doktor Ziyanı bir milli faal bilməmişəm. Biz əlbəttə şəxsi kimi tamam insanlara hürmətimiz var, sayğımız var. Xüsusən türklərin kültüründə, yaşayış tərzində yaşlı insanlara bizim xüsusi sayğımız olar, hürmətimiz olar. Amma haqqımız var ki, bir fikir ki, ziyan yetirir bizim milli fəaliyyət, milli mənfəətlərimizə, onun qarşısında duraq, onu analiz edək. Əsəd bəy, buyurun, siz də fikrinizdə əgər bir şey siz artıraz, buyurun. Çox sağ olun, Babək bəy. Mən bir daha otağa gələn yeni dostlara selam bölürəm. Ümidim var ki, yorulmamış olala. Həqiqətən bugünkü yani bəhs, yani mübahisə gələcək üçündür, mənim düşüncəmə görə. Yani bugün üçün deyil. Mən gələcək xurda dayını düşünərək bu bəhsə qatılmaq istədim. Yani İranda bir seçki gələcək. Yine de o 4 il bundan qabaq başımıza gələn oyunları gətirməsin nə deyə bəziləri. O bizə böyük zərbə vurdu. Parın parça elədi Azərbaycanlıları. Mən istəmirəm bəzi məsələlərin üstünə açam. Amma Ziya bəydə dəyişiklik yox da. Ziya bəyin hər zadında, fikirlərində dokument olaraq sözlərini deyir. Ya bəy aynıdır. O əgər pas dilinin zəiflərini deyirdi, o bir şeydən ki, o elmi sözdür. Bir pas dilində bu qədər fəil vardı. Onu bir şey deyilməz ki, türk dilində çoxdur. O ilə həman sözü orada da deyib, indi də desən deyər. Bunda heç bir kusur yoxdur. Bu bir elmi sözdür. Amma Ziya bəy elə onu deyəndə də o proqramlara çıxanda da İran istirdi. İndi də istir. Məsələ burdadır. Mən istəmirəm Ziya bəyin üstündə çox zəd eləyəm. Mən zaten bir yazı yazmışdım, indi də cümləmi cinə tekrarladım. Bir daha da istəsiz deyim. Amma məni bir məsələni bizə ayıq olmaq. Bəzilərinə gətirib həddindən artıq məşruiyyət verdiğimiz gün kötəyini yiyərdik. Orada verdiğimiz izafə dəyərin gün kötəyini yiyərdik. O keçmişdə olan 4 ilindən qabağın iştibahının kötəyidir. Büyünləri Nurizadədə çıxar, bizim əlimizlə layiq olmadığı yerdə məşruiyyət verərsə o, biri də çıxar, deyər ki, qədər bu, nə deyil adına qoyublar, dikşineri cümbəndə nə deyilə bilər, götürür. Halbuki elə, bilirsiniz nə var? Əz məsələn, bizim götür, mənə eşitsə də bağışləsin. Allah haqqı bir gün bu Günar TV'de bir sözler dedi. Biz aile olarak oturmuştuk, taş baş kaldık.
bunun ben eyni sözün deyim. Bunu günah seyvede deyip ha. Ayrı yer dediğimizde neçə dəfə deyip bu sözleri. Deyir ki, ay kardeşim programını apardı. Durmuşuz indi Qarabağda Müslümanın Ermeninin davası var. Dikkat edin ha, Müslümanın Ermeni. Ha bizde de bir cenah Müslüman Ermeni davası var. Bu sözü dəfələrlə orada deyib. Azərbaycanlı da demir da. Deydi orada, belə deydi. Orada Qarabağda Müslümanın bayqanısı var. Bunlar dokument olarak durur. Bunları mən iftira vermirəm. Bu mənim fikirləriydi, deyirdi. Amma niyə göz yumulurdu, mən orasını başa düşmürəm. Deydi Qarabağda erməni ilə Müslümanın davası var. Biz yalaq. İndi Təbrizdə də Müslümanın erməni davası salaq. Onun bir dəfə, net dəfələrlə çıxıb deyib. Deyib, mən oranın vətəndaşı, mən geçsəm ora viza lazımdır. Onun viza məsələsi var. Elə bir günlərim, Türkiyə kürdü. Muxtar Kürdistana geçsə, Irak tərəfində. Orada vizasız girər. Amma məsələni bəzəmə olsun bunu deyir. Mən oranın vətəndaşı deyirəm. Mən ki, bugünəm İsveçin vətəndaşıyam axı. Əlimdə dünyanın qayda qanunu ilə belədir. Bugün sən Azərbaycan dilini deyirsən, büyücə. Amma o ziyabər bunları bilərək deyirdi. Bilərək deyirdi. Amma buna imkanı niyə verirdiniz? Yandığımız, yaxıldığımız yer budur. Dərdimiz dedi ki, İçimiz, içimizi, eşiğimizi, eşikdən baxanı yandırır, səsimizi çıxardan vuruq. Budur məsələ. Məsələ burada yatıbdır ki, ancaq mənim zadım budur ki, bu cür insanları, faslar zirəkdir. Faslar çox, çox zirəkdir. Bunları tapacaqla təşkilatlandıracaqdır. Makinə də bir yerə gedənməyəcək. Mən açıqsan deyim, hər neyini eləsinlə, min anablardan yılsana bir dəmə təqizadə, Həsən təqizadə zəldənməyədik. Azərbaycan Milli Azadlıq Hərəkatı çox aylıb. Bu 30 il, 40 ilindən qabaq dəyir. Bunlar bu təşəbbüsləri eləcək, bizlərdən niru alacaq, bizdən enerji alacaq. Hə? Onlar onu elə, biz də çıxarıq bu gün danışarıq bəhsləri qoyuq ortaya. Mən açıqdan o qəmi dedim. Azərbaycan Milli Azadlıq Hərəkatının fərdi hər kəs olur olsun. Azərbaycan kimliyini daşımasa heç yerdə mandatı yox. Azərbaycan hüviyyətini daşınan adamın Azərbaycan mehbərli düşünməli olmaz. Azərbaycan mehbərli düşünə demək. Azərbaycan mənfəətini Türkün mənfəətini hamıdan üstün görməli. Əvvəl mən özüm, sonra başqası. Əvvəl mənim ana dilim, əgər rəsmi olacaqsa, o gün bir nəfər çox bir gözəl söz dedi. Mən bu günə sevdən bunu eşitdim. Dedi, 90 ildə bizim dədəmizi yandırıblar. Hər şeyimizi alıblar. Gəlsinlər Fasların yerinə bizə versinlər hakimiyyəti. 90 ildə biz eləyək. Görək ola istiqlal istəyib ayrılanla İranla bizdən ya yox. Mən onun o qardaşımın sözünə qatılıram. Mən inanıram, inanın ki 90 ay yox ha, 90 həftəni belə qəbul edəməzdə Faslar. 90 həftə bizə versinlər kül yarım. Kül yarım da olmur. 1 il 7 ay olur. Paslara o imkanları ki bizdən alıblar. Özellikle biz böyle 5 tane 6 tane milletinlerle ama paslara o zülm eləyik. Görək olay deyirlər biz istiqlal istiyoruz ya yox. Sən Farsın sinemasının qabağına, teatrının qabağına, bilmirəm mi, şehrinin qabağına, musiqisinin bütün bu şey memleketi verim olara 2 aydan sonra gör olay deyemezler ki biz bunlardan ayrılırız. Qoyun başlı adətlərə. Amma nə ki bizdən çıxıbdır deyir ki, həni ilə onun dili dolmalıdır,
Burada yox cümlələndi o. Neyse, mən vaxtınızı çox almayayım. Buyurun, Babəş bəy. Mən düşüncəmə görə, çün adını da hallandırmaqla bəzi insanların, onlara həddindən artıq da mən açıq deyim, Göktür Süleymanı bəy. Düşüz, açamıyor. Adlarını hallandırmaqla da bəzilərinə həddindən artıq məşğuliyyət də verdik, ha? Orası da var, Əsəd bəy. Vəli, hər halda o informasiya vasitələrindən yayılır və hər hal geniş sahədə onu dinlirlər, işidirlər. Lazım var ki, onun söhbətlərinə qarşı münasibət bildirilər, analiz ola o çıxışlar. Ancaq əlbəttə Döti Ziya bəyin düşüncəsi də hələ, o bir düşüncə tərzidir. Məsələn, siz Əsəd bəy baxın, Həsən bəy şəriyyət mədəri. Hər yerə getsə, müsəlmanların bir sözü var o dinçilər deyərlər, bəraət əz müşrikin. Yəni, hər dəfə söhbət edəndə, istərlər ki, şübhə aradan gedə, o qırmızı xətti özünə müşriklərin arasında qoyarlar. Bunu, məsələn, Amerika sahəsində çağırmışlar bir müddət bundan öncə, ətraf mühiti ilə əlaqədar, Urmu dənizi ilə danışırlar, bir ləfasilə başlayıb çox pis ifadələr işlədi təzziyə tələb, yəni istiqlalçılara qarşı. Xub, siz baxın, Həsən Şəriyyət Mədəni, məsələn, Amerika sahəsində müsahib edir. Bu, geniş formada yayılır. Və hər hal, bunlar gələk, analiz olunur, açılır. Mən çox təşəkkür edirəm. Əlbəttə, orası da var. Bir adamı gələk çox böyütməyək. Yəni, Ziya Səd, ona baxmayaq ki, Ziya Səd ya Həsən Şəriyyət Mədəni bəzilərin vasitəsi ilə çalışdılar ki, özlərinə məşruiyyət qazanırlar, elə nişan verirlər ki, bu milli azadlıq hərəkatında yer var, vəli onlara yerləri yoxdur. İndi özləri də etiraf edirlər, fərdi kimin orada iştirak edirlər. Heç toplumun nümayəndəsi dəyirlər. Əsəd bəy, icazazla Elucə xanımı dinləyək. Elucə xanım, sizin əliniz üstə, buyurun, mikrofon sizdə. Elucə xanım, əliniz düşdü. Buyurun, yenidən alın mikrofonu. Səsim gəlirsə, xahiş edirəm bir şey. Çox sağ olun, təşəkkür edirəm. Axşamınız xeyir, hamınızı salamlayıram. Əsəd bəy, çox sağ olun, sizə təşəkkür edirəm. Bir önəmli mövzunu ortaya atmışsınız. Hamımız xəbərdar olduq, məsələ nə yerdədir. Əsəd bəy, mən sizə verəcəyim sualı demək olar ki, siz məni qabarladınız, cavabladınız. Yəni, mən demək istəyirdim ki, Azərbaycan adından kim danışa bilər? Azərbaycanı kim təmsil edə bilər? Hansı ideyayla silahlanmış insan? Necə hazırlığı olan? Və millətin hansı mənafiələrini müdafiə edən şəxs olmalıdır? Mənə elə gəlir ki, bu çoxdan vaxtı keçmiş bir sualdır. Siz dediniz ki, Azərbaycanın mənafiələrini müdafiə edən. Düzdür. Bunu biz hamımız deyirik ki, Azərbaycanın mənafiələrini. Amma Azərbaycanın mənafiələrini, bax, sərhəd baxımından, dildir, milli təfəkkürdür. Yəni, ümumi baxımdan biz elə bil ki, biraz bu məsələni genişləndirib, marifləndirmə işi görməliyik və həm də ki, Azərbaycanı kimin təmsil etməsi məsələsini biraz tərif şəklində salmalıyıq. Elə bu otaqlardan və yazılardan. Və digər bir məsələyə toxunacaq. Bizim demək olar ki, Azərbaycan adından təmsilçi Şəriət Mədarinin, Ziya Sədrinin ortaya atılması məsələsi. Mən yadıma gəlir ki, vaxtı ilə Şimali Quzey Azərbaycanda Azadlıq qəzetində Gürcüstanın keçmiş prezidenti Şevernadze'da müsahibə almışdılar. Niyə siz keçmiş Sovet regionunda olan burada Quzey Azərbaycanda işarə vurmuşdular, Orta Asiyada olan kommunistlər kimi hərəkət etmədiniz. Yəni, onlar öz evlatların özlərindən sonra prezident kimi yetişdirdilər, amma siz bunu etmədiniz. O, qısa bir cavab vermişdi, Gürcü xalqına bunu yedizdirmək olmaz. Bilirsiniz, bu nə deməkdir? Gürcü xalqı həmişə aiddir. Mənə gəlir ki, biz bəzi məsələlərdə səhv edirik. Bu nədir? Birinci, milli təfəkkürü olmayan,
Manqurt şəxsləri Azərbaycan adına bu konferanslara çağıranda, simpozyumlara çağıranda, onların orada danışması və ya gedib oturulması, ya burada məsələ onların sayılmasından gedir. Bir şəxs kimi bir milləti təmsil etməsindən gedir. Təmsil edərkən biz ayıq olub orada sözümüzü deməli. Nəinki siz söhbətinizin əvvəlində də ortasında da axırında işarə vurdunuz ki, mən ad çəkmək istəmirəm. Bəzən biz ad çəkib deməliyik ki, mən buna görə bu şəxsi qəbul etmirəm. Və hamı da açıq bilməlidir. Kimlər hara gedir, nə danışır. Və 5 gündən sonra heç kim deyə bilməz ki, onları və Azərbaycanın təmsilçisi kimi, sözcüsü kimi, yəni biz ayrılmaq istəyəndə aparıb ortaya çıxartmayacaqlar. Niyə biz şəriət mədarını qəbul etmirik? Bayaq dediyim kimi, o Şevidnadiyan sözü olmasın. Yəni, ata və oğul ənənəvi siyasətçi yetişdirdilər. Siz söhbətin əvvəlində dediniz ki, bir siyasətdə bazar münasibəti yaradıblar, siyasəti bazarlaşdırıblar. Burada milləti ailərə qoyurlar, bu adamları bizə təmsilçi seçməklə. Deyil, mən burada çox şey məsələlərə işarə etmişdim, amma söhbət getdikcə bunlar açılır deyimdən şey eləyə deməyəcəm, çox da vaxtınızı almaq istəmirəm. Çünki bu konferans özü sizə dediniz, İran birliyi və demokratiyadır. Molla çuxasını çıxartmasa, ondan heç bir birlik, nə də demokratiya sözün gözləmək olmaz. Bu heç yəni bu olan birbaşa ölümü deməkdir. Siz bu məsələləri toxundunuz və niyə mən sizə Əsəd bəy deyirəm ki, Azərbaycanı kim təmsil etməlidir sualına biz hər tərəfli cavab verməliyik və özüm üçün də bunu geniş şəkildə aydınlaşdırmalıyıq. Bilirsiniz ki, bu Albert Camus'un sizin haqqında əfsanə bir əsəri var. Sizi ağır bir daşı qaldırır dağın başına, daş orada qalmır, sürüşür, düşür. Dəhsələrlə bu təkrar olunur. Bizim elə bir milli azadlıq hərəkatımız, biz baxsaq 20-ci əsrdə, elə bir o həmin daşdır. Biz qaldırıb qoymaq istəyirik zirvəyə, millət kimi özümüzü təsdiqləyək, dövlətimizi yaradaq, ya əzilməyək. Amma yenə də, bəli, 90 ildir. Və yenə də həmin daş deyirlərini gəlir, dəyir bizim belə deyib başımıza. Necə etməliyik ki, daşımız o yuxarıda qalsın? Bax, budur. Biz buna cavab tapmalıyıq. Sizə dönə-dönə təşəkkür edirəm, Əsəd bəy. Mən sualıma yəni bir qədər də aydınlıq gətirsəz, çox gözəl olar. Təşəkkür edirəm. Mikrofonu da buraxıram. Məndən bu qədər. Təşəkkür edirəm Əlüca xanım, fikrinizi bildirdiniz, paylaşdınız bizlə. İcazə versəz Əsəd bəy, Çəngiz bəyin çoxdan da əli üstə, onu da dinləyək, sonra sizin mikrofon sizdə olacaq. Çəngiz bəy, əgər məni dinləyirsiniz, lütfən bir iki yazın. Bəli, buyurun, mikrofon sizdə. Təşəkkür eləyəm, yorulmayasınız Babək bəy və bütün dostlar, burada iştirak eləyən dostlar və Alp Əslan bəy, sağ olun ki, belə söhbətləri eləyirsiniz və mənim təxmini bilmirəm, sual çıxar çıxmaz belə bir sözüm vardı ki, yəni İran adlanan çərçivədə hətta bugünkü yeni nəslə baxsaq o aydınlaşma hələ o obri nəsl ki keçmişdən məsələn Ziya Səd bəy mən ki çox hörmətim vardı dəyərli söhbətləri, işləri olubdu, yazıları olubdu, belə indi baxmayaraq ki, bəzən bizim əleyhimizə də olmuş olsa, yəni bilmədən ya mən onu deyə bilmərəm, bilərək heç zaman, yəni Ziya Səd bəy mənim o qədər etimadım var ki bilərək bir yanlışa yol verməz və bu sualım budur ki bu aya biz bugünləri rəhbər
seçme iktidarında oluruksa, bunun arkasında bir nece derler, bir güç olmalıdır. Aya o güce sahibi İran adlanan ülkede yoksa yok. Ve o güce sahip olmanın elbette on biraz çoklu zaman alır, yani o biraz ağır söhbetti. O güce sahip olmanın, o rehberiyete çatan bir insanımız eğer vardısa, onun arkasında o insanlarımız vardısa, vardılarsa ve onların sayısın artmakta, çoğaltmakta, buna hansı yol vardı? Ki bizim baktığımız Günah Steve'nin çok büyük bir rolü olubdu. Ben Günah Steve diyəndə mütəssifənə bəzi adamlar düşünürlər ki Əhməd Obalı, nə bilim, adların üstündə belə zor vururlar, amma adlarla işimiz yoxdur. Onun bugünkü Günah Steve'nin bugünkü və bu neçə il ərzində orada görsətdiyi insanları heç olmasa ən azından bir mən Azərbaycan Türkiyəm deyə aydınlaşdırmağa bir yol açıblar. Ve tabi ki bu yolda başka o teşkilatlarımız da vardı. Onlar da hamısı, yani bunlar yani el ele bu iş olubdu. Ve benim sadece sualım budur ki yani İran çerçevesinde eğer bir şey istemek vardı, o başkadır. İran istiklal istemekti, o tamamıyla başka bir söhbetti. Ve bunları birbirinden ayırt edilmek ve nece diyorlar, bunun bunu necə milletimizin içinde bunu necə yaymaq, bunu necə çatdırmaq olar insanlarımıza? Mən belə qabağcadan yazılmış formada belə yani sual verim, cavabını eşitim, beləncisi bir şey eləmirəm. Sadəcə o fikrime geleni çalışıram deyim, olabilsin ki nasıl ola, siz onu öz böyüklüğünüze bağışlayın, yani onu bilin ki ben ümit edeyim ki bildiniz ki ben ne demek istedim. Teşekkür edeyim, mikrofonu da bırakıram, buyurun. Yaşasın Azərbaycan. Sağ olun aziz Çəngiz bəy. Əsəd bəy də sizi dinlədi. Əsəd bəy, mən fikirəm siz əvvəldən otaqdaydınız. Əsəd bəy referandum məsələsinə işarə elədi Azərbaycanda. Güney Azərbaycanda və yəni milli müqəddəratı təyin eləmə haqqına, ki Güney Azərbaycan millətinə azad şəraitdə seçim haqqı verilə. Yəni buna əgər biz strateji kimi baxsaq, onlar ki həqiqi mənada demokrasiyaya inanırlar, milli müqəddəratı təyin eləmə haqqına inanırlar. Güney Azərbaycanın azad şəraitdə
öz müqəddəratını təyin eləməyənə görə qarşı olmayalar. Asad bəy, buyurun, siz əgər sizin fikrinizi bildirəz, buyurun, Çəngiz bəyə də dinlədiniz, buyurun, mikrofon sizdə, əziz Asad bəy. Mən Çəngiz bəyin ki, ümumiyyətlə fikir idi. Yəni, Çəngiz bəy sual vermədi. Çəngiz bəy öz fikirlərin dedi. Eləmə olar, indi onun fikirlərlə razılaşmaq, eləmə olar, o fikirlərlə bəzilə razılaşmamaq. Ancaq mən fikrimi o haqdayım. Mən yalnız Eluca xanın sualını bir daha istəsəm xahiş edirəm, konkret bir sual versə, çünki sualı izahlı idi. Bəli, o da Əsəd bəy... Yanlış anlaşılsın. Onun üçün xahiş edirəm, bir dəfə də mikrofon verək, Eluca xan sualını bir dəfə də versin. Yo, mən onda fikirlərimi ümumiyyətlə deyim bu məsələnin haqqında da. Yəni, Eluca xanım, Eluca xanım, sizin əgər konkret sualınız var Əsəd bəydən, bəli, əlin qaldırıblar, özü izahat verər. Bəli, buyur. Mikrofonu verək Eluca xanıma. Əsəd bəy, mən sualıma siz bir balaca cavab verdiniz. Mən əlimi də əvvəldən qaldırmışdım. Ümumiyyətlə, mən bilmək istəyirəm ki, Azərbaycan adından təmsilçi kim ola bilər? Çünki bu təmsilçinin məsələsi böyük bir məsələdir. 40 milyonu təmsil edir. Yəni, böyük bir səlahiyyət verilir bu adama. Və yaxud adamlara, və yaxud təşkilatlar kim bizi təmsil edir? Hansı ideyayla silahlanmış olmalıdır? Necə hazırlığı olmalıdır və millətin hansı mənafilərini müdafiə etməlidir. Bir sözlə, bu şəxsdə nələr birləşməlidir? Biz onun üzərinə, çiyninə hansı yükü qoyub və hara göndəririk? Mən ümumiyyətlə bu məsələ haqqında istəyirdim ki, biraz aydınlıq gətirək, şərh olsun. Təşəkkür edirəm. Sağ olasınız, Əsəd bəy sizi dinlədi. İcazə versəz, Qurqutla əlin qaldırıb, Əsəd bəy, siz görmüşsünüz təksirləri. O da fikrin bildirsin, siz elə bir yerdə münasibət bildirəsiniz. Eluca xanım buyurdu ki, o bir fərdi ki, edir Azərbaycan millətinin mənafiyyə namına bir yerdə şikayət edir. Bunun nə xüsusiyyatı olmalıdır? Fərdi kimin ya təşkilat nümayəndəsi kimin, siz hansı xüsusiyyatı lazım bilirsiniz. Əziz Qurqut bəy, eşidirsiniz mənə bir iki yazın. Mənə əgər bəli, buyurun mikrofonu alın, dinləyirik sizi. Axşamınız xeyir olsun. Mən səsim var mı otaqda? Mən edirəm səs var. Babək bəy, əliniz qolunuz ağrımasın. Əsəd bəy, təşəkkür edirəm. Çox dəyərli çıxışınıza görə çox üzüldüm ki, vaxtından başdan dinləmək qismət olmadı. Ancaq dinləyə bildiyim qədərincə sizinlə birlikdə idim və dediklərinizə böyük ölçüdə də qatılıram. Mən sualla yanaşı, yəni bir həm sual verdim, sualla yanaşı da özümün düşüncələrini, bu sualla bağlı özümün düşüncələrini paylaşmaq istəyirəm. Məsələn, söhbət ki, mən konferansın özündən də elə geniş informasiyam yox idi, çox təəssüf ki. İran tərkibində qalmaq və ya İranın ərazi bütövlüyü çərçivəsində nələrdənsə söhbət gedir. Əgər söhbət İran adlı dövlətdən gedirsə, bunun çərçivəsində Azərbaycan insanının, Türk insanının öz müqəddəratını təyin eləməzi. Bu çərçivədə mümkün ola bilməz. Mümkün də deyil. Onlar hakimiyyətə cəmi 1400 ilə ərzində ilk 1925-ci ildə gəlib cəmi 11 il sonra dövlətin adını da dəyişib Aryanlar dövləti elədilər. Orada bizə heç yəni yer yoxdur. Onların əllərinə yarasaydı bir bomba yaradardılar. O ancaq Türkləri məhv edəcək bir bomba yaradardılar. Ancaq məsələni başqa bir səmtdən baxacaq olsaq, bir İran adlandırılan bir coğrafiya. Yəni bu ərazini götürək, 1 milyon 600 min kvadrat kilometri götürək. Həmin ərazidə Azərbaycan türkü, Azərbaycan insanı hansı ölçüdə, hansı sərhədlər içərisində öz müqəddəratını təyin edəcək? Əvvəl o sərhədləri kim müəyyən edəcək?
Eğer söhbət sadəcə farsların bölüb-bölüb bizə qoyub saxladıqları iki ostanlar gedirsə, bugün Azərbaycan mı? Yox, eğer orada 7 milyon mənim görə mən olmamışam, mən eşitmişəm ki, Tehranda 7 milyona yaxın Azərbaycan insanı, türklər yaşayır. Eğer o sərhədlərdən köbü deyəcək olsaq, Zəncana, Həmədana, harasa o tərəflərə kimi gələcək olsaq, bəs Tehrandakı Azərbaycanlılar kimə saxlayacaq? Yəni, nə demək istəyirəm? Vaxtilə belə bir otaqlarımızda belə bir söhbət gedirdi. Öncə, bir həmin ərazinin etnik xəritəsini çıxartmaq lazımdır. Bunu mütləq eləmək lazımdır. İkincisi, orada və bu etnik xəritədə mütləq Azərbaycan türklərinin tərkib hissəsi olaraq Qaşqayların da olduğunu nəzərə almaq lazımdır. Yəni, orada, o coğrafiyada da bizim payımız var. Bu məsələnin bir tərəfidir. İkincisi, əgər bu İran adlarında coğrafiya bölünəcəksə, parçalanacaqsa, bunun başqa bir yolu da ola bilər. Yəni, xalqların sayına nisbətdə ərazi coğrafi götürülsün, bölünə bilər. Məsələn, Azərbaycan insanı orada ərazinin 60%-ini təşkil edirsə, 60% Azərbaycanlıların ola bilər. Yəni, 10%, 2% bölgülərsa, bölgülərin 2% var, 5%. Yəni, bu da bir variantlardan biridir. Ancaq ən ağrıdıcı mənim üçün bir məsələ odur ki, Azərbaycan adının keçirilən konferanslarda Azərbaycan insanının, Azərbaycan türkünün maraqları təmsil olunmur və ya yanlış həqiqətə uyğun olmayan şəkildə müdafiə olmağa cəhd olunur. Bu vaxtda da Əsəd bəy danışdı orada. Yəni, türk yurdundan gelir söhbət, təbii ki, türk yurdundan gelir söhbət. Nəyə görə bir şeylər mümkün olur? Çünki bizdən qabağa, bizim adımızdan danışmağı özəlləşdirənlər var, özünküləşdirənlər var. Sanki bizim millətimizin adı da, bizim millətimizin problemləri də kimlərinsə şəxsi zavodunun, fabrikinin, şirkətinin bir məsələsidir. Bizim ziyalılar deyəndə, yəni, ali təhsillərdən getmir söhbət. Mənim üçün ziyalı, məsələn, nəsimi tipli insanlarımızdır, evlatlarıdır bu xalqın, hansılar ki, əqidəsi üçün dərsin soyulmanı göz qavağına alıb, həmişə haqqın tərəfində olub. Bunun üçün ziyalılarımızı önə çəkməmiz lazımdır. Ziyalılarımızın daha fəal vətəndaş mövqələri olmalıdır, güneyli, quzeyli. Elbucaq xanım bayaq şeylərdən acıdan bir məsəl çəkdi. Sözünüz o məsəl ağrıtdı mənə biraz, incitdi mənə o məsəl ki, gürcülər bunu yeməz. Valla Elbucaq xanım, gürcülər ondan betərlərini də yiyiblər. 300 il Azərbaycan əleyhinə edənlərin heç biri, Türkün əleyhinə edilənlərin heç biri gürcülərin əleyhinə edilməyibdir. Rusların tərkinə girməyə 10 il keçməmiş, onların içərisindən general Baqration çıxarda biliblər. Amma Azərbaycan türkünü onu deyil çağırmayıblar illər boyu. Və ən şərəfsiz, ən yararsız insanlardan bu xalqa rəhbər biçiliblər, rəhbərlər seçiliblər. Bunlar da axı gözləri uzağı görmür. Onlar nə Ömər Qəddafinin taliyyə nəticə çıxarda bilmirlər, nə bilim ki, Bəşər Əsədi, nə bilim, dünyada çox insanların qədərlərindən baş çıxartmalıydılar, onlar nəticə çıxartmalıydılar, bunu eləmirlər. Çünki onlar 200 il boyu ancaq xəyanət, ancaq şərəfsizlik sayəsindir. Kim daha çox şərəflidirsə, o qədər mən razıyam bir çoban, amma onun başına açılanlarla bağlı danışıram mən. Yəni, Azərbaycanda kariyera, Azərbaycanda irəli getməyin bir dənə yolu var idi. Daha çox xəyanət elənsin, daha çox ikiyüzlü olunsun və bunun da nəticəsi böyük gündə budur. Heç də türk insanı gürcülərdən heç də geridə qalan deyil. Əsas məsələ sizin bizim üzərimizə düşür. İnsanlara düzgün orientirlər göstərilməsi lazımdır. Düzgün istiqamət göstərilməsi lazımdır. Hələ biz bir günə kimi Azərbaycanın milli maraqları məsələsində bir nöqtəyə gəlməmişik. Hələ bir günə kimi heç bir təşkilatlarımızın, yəni birləşdirən bir konfederasiyamı deyim, bir
asamblea mı diyeyim, belə bir bütün təşkilatlarımızın fikirlərini söyləyə biləcəyi belə bir qurum yoxdur. Təşkilat üstü qurumumuz yoxdur. Hər bir təşkilat öz intisarını almaq istəyir Azərbaycan problemlərindən məşğul olmağı. Nə olar? Heç olmasa, yəni müzakirə xətrinə 3 ayda bir, 6 ayda bir müzakirə etmək xətrinə heç olmasa ad olsun, Dünya Azərbaycanlılar Kongresi adına yox yəni. Çünki o ad artıq necə deyim, çox qiymətdən salınıb bəzilər vasitəsilə, amma yenə də ideyası gözəl idi, Dünya Azərbaycanlılar Kongresi ideyası gözəl idi, buna bənzər bir şeyin edilməsi lazım ümumiyyətlə. Mən qismən fikirlərimi çatdırmağa çalışdım. Bir də bir məsələyə diqqət yetirmək istəyirəm, mən Əsəd bəyin nəzərinə çatdırmaq istəyirəm. Düşmən əleyhinə hamı, yəni ortaq düşməndir yəni bu, ortaq düşmən əleyhinə hamı birləşməyə çalışmalıdır və bütün imkanlardan istifadə eləmək lazımdır. Mən bir sual vermək istəyirəm otaqdakı soydaşlarımıza, yoldaşlarımıza. İranda, İran adlanan məmləkətdə 1925-ci ilə kimi tam legal, legitim bir sülalə hakimiyyətdə olunub, sonra bu hakimiyyət qəsb olunub pəhləvilər tərəfindən. Buna baxmayaraq, qacarlar yer üzərindən yox olmayıblar. Onların o şahsevənlərinin əleyhinə biz öz şahsevənlərimizi çıxartsaq necə olar? Pis olmaz hər halda və bu bizim yəni, milli azadlıq fəaliyyətimizə daha bir yeni qolun da artmasına səbəb olar məncə. O qacarların adından istifadə edilməyinə dəyər bu məsələlərə. Nəsə, təşəkkür edirəm bu ümumi fikirlər idi. Allah hamınıza xoş söhbətlər arzulayıram. Babək bəy bir daha yorumlayasınız. Sağ olun. Siz də sağ olun fikrinizi bizimlə paylaşdınız. Əziz Əsəd bəy, buyurun, mən əl qaldıran yoxdur. Mən sizdən xahiş edirəm ki, bir nəticə alın bu danışıqlardan. Əgər bəzi müştələr var, istəyirsiniz, oraları sözünüzə artıraz, çıxışıyız. Buyurun, mikrofon sizdə. Sonra bala-bala da biz dostlardan ayrılaq. Əlbəttə, dostlara çatdırım. O dostlar ki, Əsəd bəyin çıxışını eşitməyiblər, mən onu YouTube-a yerləşdirəcəyəm. O YouTube-da Əsəd bəyin dəyərli çıxışını yenidən dinləyə bilərlər. Buyurun, Əsəd bəy, sizi dinləyirik. Çox sağ olun, Babək bəy. Mən ümumiyyətlə Elucə xanımına, demək olar, Çingiz bəyin sual formunda verdikləri yani fikirlərlə, yani demək olar, üst-üstə düşürdü. Ancaq Qurqud bəyin ki, tamamilə fikir formasında idi. Yalnız Tehranda yaşayan Azərbaycanlıların məsələsini ortaya qoydu, nə olar? Üsus Qurqud bəy, mən ona Tehrandaşı Azərbaycanlıların məsələsini sizə belə deyim ki, orada ora gedən Azərbaycanlıların nə üçün oraya getdikləri ilə özü bir dənə sualdır. Yəni, oraya Azərbaycanlıların orada yaşamaları son illərdə Azərbaycanı boşaldıb kətlərini, ərasını oralara çəkmək ilə ondan sonra İsfahana filan, neysə, onlar özləri bəhsidir ki, nəyə oralara gedib çatıblar, o özü bir dənə bəhsidir ki, onu inşallah ayrı bir gün elərik. O Fars istimarının, müstəmləkkəçiliyinin bir dənə, yəni Asimiliyanın böyük bir taktiki idi ki, Azərbaycanlıları təkib orada əritmə məsələsidir. O, mənim düşüncəmə görə çox da çətin həll olunacaq bir şey deyil. Yəni, bu bəhsidən xaricdir, onu istəmirəm o bəhsilərə gedən, çünki yəsuq onun içindən çıxması ilə bir neçə saat vəxt alır. Yalnız qeydaq biz Elucə xanımla və Çingiz bəyin məsələsinə, yəni sual qoyduqlarına, onun Elucə xanım, mənim düşüncəmə görə, dünyanın harasında yaşırıq yaşayaq. Ən ucqar ölkəsi ilə bu İsveç. Fərq eləməz, tək oluruq olaraq, ağda oluruq olaraq, Azərbaycan toprağında oluruq olaraq. Heç bir şəkildə mənim düşüncəmə görə fərqi yox. Azərbaycanlı hüviyyətini.
başlayan herkes yaşadığı olduğu yerde Azerbaycan halkının nümayəndəsidir. Yalnız o kimliyi daşımalı. Eğer ben uşağıma Fars dili örgədirəmse, Türk dilini örgətmirəmse, onu Türk olarak öğütmirəmse, yalnız mənim doğduğumu, ya mənim hətta Təbrizdə belə doğduğunu, Təbrizli olmağına o Azərbaycan nümayəndəsi Azərbaycan kimliyini daşımadığı surətdə o heç bir yerdə Azərbaycanı təmsil edir. Mənim düşüncəm. Mənim uşağım çox çox üzr istəyirəm böyüklərimizdən də. Mənim uşağım İsveçdə doğub dünyaya gəlib. Mənim uşağım buranın dövlətinin verdiği imkanlardan yararlanır, məktəbdə İsveç dilinin yanında Türk dili öyrəşir. Müəllim görüb də dövlət pulunu verir, gəlir öyrəşir. Buna deyəndə haralısan deyə Azərbaycanlı. Türkçəni danışılmır. Yazılır, oxulur. Bu əgər bunu özündə eləməsə, mən neynirəm mənim? Mən əyəmini burada pas böyüdəcəkdimsa, atası bilmirəm Təbrizdə olsun, anası Bakılı olsun, bundan Azərbaycana nə faydası var? Bu mənim o əsas təməl fikrimin əsasında olan məsələ. Ancaq buradan nümayəndəlik məsələsinə gəldiyində, Azərbaycan mandatı alma məsələsinə gəldiyində, daha doğrusu Çingiz bəyin də bəyax dedi rəhbər məsələsinə gəldiyində, bu bir dənə özü geniş bəhsidir. Burada məşruiyyət almalıdır bu insan. Siyasi məşruiyyət, ictimai məşruiyyət mübarizədə ələ gələr. Rəhbərlik məsələsi mübarizədə ələ gələr. Evdə oturub demanla, üç dənə məqalə yazmanla, iki dənə çıxış eləmanla Azərbaycana nə rəhbər olar biri? Nədə nümayəndə olar bir? Dünyanın heç yerində bu görünməyib. Ki biz də gələk, oturaq, deyək, həm, filənkəsin, biz rəhbər seçdik, buyurcaq. Hə, rəhbərin xüsusiyyəti nədir? Rəhbərin səlahiyyətinin məqsadı nədir? O günə özünə görə bəhsdir. İndi onun əxlaqı məsələsi var, avat məsələsi var, ictimai məsələsi var, hər zada yəni bir proses məsələsi var, daşıqumu ələnmə məsələsi var. Hər zada onu yəni bir daha indi siyasi təşkilatlarda işləmişsiniz, hamı əksərində bilirsiniz nədir? Səlahiyyəti rəhbəri filan özü o təşkilatların bəhsidir. Hətta təşkilatın rəhbər olma məsələsində də. Yəni, bunların hərəsi özlüyündə bəhsidir. Mən yalnız bir məsələni sizə deyim. Bu məsələ ki, günlərim Azərbaycanlıları çəkillə, parılla, ora-bıra, bunların tazalığı yoxdur. Mən Babəş bəy də bilir, hətta Babəş bəyin özünə də deyilmişdi, dəyişik adamlarına, şahın oğlu ilə görüşməz. Bəli, Stokholmudan istədilər aparalar. Bəli. Bir gün mən adımda deyim, Kambizi Parsi. Gəldi mənə, zəhvirdi, burada yaşayardı qədim. Çıxıb getmişdi Amerikaya, bir gün gördüm ki, mənə bir telefon gəldi. Açıq deyirəm, görün məsələyin haradına getməsini. Tərif təmcid üçün deyil, amma hər zadın bir deyirlər ki, çox-çox üzr istəyirəm. Otaqda olan bütün xanımlardan, ağalı bəylərdən üzr istəyirəm. Təbrizdə bir məsələ var, deyirlər, məsələdə qəbahət olmaz. Deyirlər ki, məscidin qapısı açıqdır, itin həyasına nə gəlib? Tərəf zəhvürdü ki, bəs Əsəd, necə sən, nə var, nə yox? Sağ ol, büyür, sən hara bu, sən getmişsin Amerikaya, nə olubdur? Çündü, dedi ki, bundan da biz qədim bura gələndə
Dedim bu sabah çizadı olmuştu. Burada dil klasına giden de tanış olmuştum ben bu adamla. Şahtiydi. Rüçnüdü, ertişli işleyipti bu. Durdu diyorum bana ki, bəs, beni de kadın burada Azerbaycan için Fas radyolarında zamanında ya şeylerde görmüştü, çıkıp gitmişti burada. Ki bəs, mən sən istedim Amerika'ya davet edeyim. Her hərzündə mənlə, bizdən, məndən də yox. Onu bizdən deyəndə bizdüm də var. Ki, sən gələsən, hoteldə qalasan, hər zadın bizdə Əla Həzrətlə də bir görüşəsən. Azərbaycan məsələsini danışasın. Vəliyyət. Rizə Pəhləvi. Bunu mən deyəndə elə bir ki, başımdan mənim bir dənə qaynar sökdülür. Babəş bəy eləm onun təklifində aynı. Burada bu Həsən Bar radiosu vardı bizim Fars. Azərbaycanlara bu təklif aparırdı. Budaqdarırdı. Sonra bugün mən dedim, bilirsən nə cürdü kombiniz? Sən mənə elə bir zat dedin ki, bu mənim siyasandan anlamda deyirlər ölümüm. Məni sən belə bir dənə təklifinə qoy. Amma yox, nəm filan mehman danışdı da, o bilirsiniz da, şeydən çox üzr istəyirəm, Azərbaycan İranın başıdır, nəm filandır, qəyurdur, Azərbaycan, bu sözlər faslarda bilirsiniz, o dili necə fırladalıyam beni. Dedim, tamamı buna rağmen, mən hazirəm bir Azərbaycanlı olaraq, onunla görüşmə, amma şərtim var. Deyin, nədir? Dedim, bir dənə yazılı olaraq çıxsın, Azərbaycan türkçəsini rəsmiyyətinə tanısın. İki, 21 Azərdə millətimizin başına gələnləri neynəsin? Pisləsin. Cinayətləri pisləsin Azərbaycan. Mən gedim görüş. Xərcini də sən vermə, siz vermək lazım deyir. Mənim indiyədən hərə getmişəm, xərcimi özüm verə bana. Kütləm var. Gedərəm görüşərəm. Söndü mənə bir sürü nə dedi? Dedi, Əsəd, onu ki sən dedin ha, elə o da olar onun ölümü, siyasi ölümü. Dedim, bəs sən yanlış olacaq. Bir sürü nədir? Bizim xətkişliyimiz var. Şahçı ilə mənim bir yerdə gəyib oturmama imkan yoxdur. Oturmamın şərti o deyim bir Azərdir. O cinayəti məhkum eləməlidir. Əgər demokratik dövlət yaranarsa, o demokratik dövlətin birinci Babəş bəy siz gedirsiniz, yazdınız hələlik. Xeyr, mən Böyük bəyə yazdım, Əziz Böyük bəy oturamır. Mən Əziz Böyük bəy. İndi şərti, deyim bir Azəri nə mənə qınamasıdır. Millətimizin Azərbaycan türkünün başına gətirdiyi bəlaları qəbul eləməsi. Demokrasi bir dövlət olursa, bir orada ən bir dənə adil dadqah yalansa məhkəmə. Kim orada olacaqdır? Birinci şahla çahçılar olacaqdır. Ərtəş İran olacaqdır. Ərtəş İran, ərtəş paşistdir mənim gözümdə. Bu 21 Azərdən bu yana... İranın ordusu, bugün İranda bunu istəmirlər bu sözü işləsin ərtəşi faşistə. Deyilən milli, ərtəşi milli İran. Amma mən o ərtəşi, ərtəşi faşist deyiləm. Dünyaya orada qətlan verib millətimi. Bu bizim siyasi hüviyyət məsələsində xətkişliklarımızdır. Siyasi xətkişliklarımızdır. Kürdünə necə bəyək dedim oturmaram bir yerdə. Mən hamı kürdünə mənim əsla mənim kürdünə düşmənliğim yoxdur, ha, ey millət. Bunu bizə vırmasın ha kimsə. Mən kürdünə otururam da, dururam da, hətta rejimin yıxmasına iddia edərəm də. Ancaq bir şərti var ha, o kürdünən ki, Azərbaycan toprağını Kürdistan adlandırmaya ha. Min il qala, milyon il qala, Azərbaycan toprağını Kürdistan adlandıran biriyle gedib otursa ona xaindən başqa bir şey demez. Sən
sen onun danışığına meşgulliyet verirsen de, sen gidip onun televizyonda ne işin vardı? Sen onun gazetinde ne işin vardı? Sen onun televizyonunda çıksan desen ki, bura Azerbaycan'dı, senin televizyondan yayar yayını be. O zaten, ancak ben o ümumiyetle rehberlik meselesini burada koydular. Şimdi bir geniş bir tane bahs edip buranın da yanlış edilemirem yeridir. Nümayende hamı olabilir Azerbaycanlı, bütün yaşadığı yerde. Zaten biz özür olmuşuq. Hamımız Azerbaycan nümayendəsiyik dünyanın her yerində. Hamımız Azerbaycanı təmsil ediyoruz. Ancak əskiklerimiz var. Eğer bunu təşkilat formasında deyiruqsa, eğer bunu bir tane sembol halında gün eləyə bilməmişuq ki, bu cür dünyada dəyişik, məsələn, Cənubi Afrikada orada necə Mandela kimində bu oranın ANC'nin necə nümayəndə elədiyi şəkildə dünya ictimaiyyətində öz məsələsini ortaya qoysun eləsin. O əksiklik, o nüqsan barımızda onun həll eləməsini oturub danışmalıyıq. O bu bəhsin yeri dəyiri, o uzun bir bəhsidir. Mənim də hər zaman demişəm, bu bəhslə razı kişilərim var. Əgər elə bir bəhs açılırsa olaram. Amma məsələn günlərim, mən vəxtüzü çox almayayım. Misal üçün, Həsən Masalı, bu zaddi var idi da, Praqada. Hə? Geçmiş bu dünyacılardan, Mauslərdən rəhbəri idi, onun beyni idi. Bunun danışıqlarla oturub biri, indiyəcə bunun yazılarını oxumuşuq. Bundan faşist düşüncədə adam var. Bundan Türk düşməni var. Orada bu adların belə ad səhmanı, o Cavadı Xadim, Dipemillidən. Bunun düşüncələri ilə, hətta maliləşdirməsini də deyil ona veriblər. Onun düşüncəsi ilə, onun nə qədər antikürk olduğu, nə qədər paniranist olduqlarından yazıları hər şeylə olsa, yəni getdiyimiz yerdə ya Azərbaycan toprağında göz olanlardır. Ya az dayaqlarım mən bu zadın nədir? Mehran Bəraatının yazısını oxudum da burada pas dilində. Kütdən bətərdir o. İlamdan Urmiyə deyir Kürdistandır. Küçüklər də burada deyir qonaq gəliblər. Sən gəyib oturmuşsan onunla min yerdə. Özdə demokrasistsən. Harası bunun demokrasidir? Bir nəfər qalxıb deyənməyibdir ki, ey insan, sən gəlmirsən buraya buranı vurmağa bir-birinə. Bir yazdılar, səs getmir elədir. Səs gedir, ona getmir, davam verir. Bir nəfər orada qalxıb deməyib, ay insan, sən gəlmirsən demokrasistsən, sən azadlıqsən, sən gəlmirsən türkü, orada dərb edər eləmağa, biran eləmağa, Urmiyəni Kürdistan allandırmağa. Amma getdiyi adamlar bizim içimizdən indi tapıblar. Neysə, mən bəhsi çox uzatmayayım, əgər bu bəhsin dalısını mən xaric edirəm hamı tut. Bunun dalısı xurda da gələcəkdir. 5-6 ayın içində Azərbaycanlıların başına yenə bunlar hörük sürmək istəyəcəklər. Əh gücləri çatmayacaq, Azərbaycanlılar istəyirlər orada oyuna gətsinlər, biz yenə bu yaşıl hərəkətə zada bənzərə oyunlara gətirəcəklər, aramıza nifaq salacaqlar. Bizim ən böyük müvəffəqiyyətimiz, ən böyük rəmzimiz ki, var idi, biz bunların oyununa gəlmədik, istiqlalımızı hiss elədik. Azərbaycan milli mehverli düşüncəmizdən əl çəkməməliyik. Buyurun, mən mikrofonu bağdaş verəyim. Bəli, mən təşəkkür edirəm. Fəqət Əsəd bəy, bir balaca izahat verim. O bəzi azərbaycanlılar ki, gedirlər bu cür, xüsusən şahçıların vasitəsilə maliyyələşir, ora gedirlər, bu konferanslarda iştirak edirlər. Mən fəqət burada bəylərə və xanımlara çatdırmalıyam. O cür ki, Əsəd bəy buyurdu, bu İndinin işi də uzun zamandır bu şahçılar bu işinə məşğuldular. Burada Ayı Hesan Etimadi adında bir şəxsi var. İndi əlbəttə mən neçə ildir xəbərim yoxdur ondan. Radiosu var idi FM dalğasında. Geçmişdə də güya bu sol təfəkkürlüdür, marksist-leninist idi. Vəli, hər hal sonra olmuşdu şahçı. Rıza Pəhləvi ilə yaxın əlaqə qoymuşdu, hətta xüsusi onun evinə gəl gedilirdi. Bu, bəli, Əsəd dediyi tərkin, o çalışırdı
bəzi milli faalları İsveçdə yaşayanlar xüsusən götürüb apara Rıza Pəhləvi ilə bunlar görüşələr. Yəni bunu deməkdən istədim bir xəbərdarlıq da ola, yəni bilələ məsələlənmədi. Bunlar uzun zamandır bu işlərlə məşğuldular. Yəni bunun da əsas məqsəd bundandır ki, ziyalı səviyyədə, roşan fikri səthidə fikir ixtişaşı yaradalar, şübhə yaradalar, eləyə bilərlər, o yanlış öz hədəflərinə çatarlar. Yəni burada xoş niyyət yoxdur. Bunu mən çatdırdım sizə. İcazəyən dostlar da əllərin yenidən qaldırıblar. Ənzabi bəydi, Hüseyin Təbrizli bəy və Əziz Döyütü Süleymanı bəy. Bunlar da danışsınlar. Sonra siz, Əsad bəy, son sözü deyəsiniz. Sonra biz əziz dostlardan ayrılaq. Buyurun, hürmətli Ənzabi bəy, mikrofon sizdə. Salam edirəm Əziz Babaş bəy. Arpaçban bəy etnan istədilər. Əgər etnanı verirsiniz, etnanı ona verin, mən sonra danışım. Əziz Babaş bəy, sizə səs gəlir. Arpaçban bəy etnan istədilər. Etnanı verirsiniz, mən mici buraxım. Babaş bəy. İcazəm... Oldu. Alparslan bəy, siz F9 yazmışdınız. Buyurun, mən bağışlayın, görmədim onu. Buyurun, siz əgər bir şey sizi artırız, buyurun. Babəş bəy, səs gəlir. Bəli, bəli, səs gəlir. Əgər zədə olsa, mən sözümü zaten deyərlər ki, yetunlaşdırdım. Elə otağı azad qoyaq. Oldu. Nəsim fikirlərin desin da. Mən üçün də fikirəm də sual cavab da olundu. Əgər dostlar sual versə... Başqa, yazsında sual var, mən zəd edeyim. Əgər yoxsa elə azad qoyulsun, hamı fikrin desin də, çünki bu bəhsin dalısı açılsa daha yaxşıdır. Oldu bəs bu zirəli yaxşı. Mən çox təşəkkür edirəm siz. Çox bəhsini vəxtiz aldım, buyurun. Yox, xahiş edirəm, çox ətraflı danışdınız. Mən fikrim hər tərəflü, çox şəffaf, açıq danışdı. Sizin danışığınızın, Əsəd bəy, məziyyəti budur ki, jurnalisti tərzilə danışırsınız, şəffaf danışırsınız. Ona xatir adam qulaq asanda bilir ki, çox şəffaf danışırsınız, adam faydalanır. Mən sizdən çox təşəkkür edirəm, Əsəd bəy. Bizim dəvəti qəbul elədiniz. Bu bahisədə iştirak elədiniz. Dostlar, əgər Əsəd bəydən konkret sualınız olsa, əgər o sual tikrar olmayıb, Əsəd bəy cavab verməyib, Əsəd bəy ona cavab verəcək. Əlbəttə, mən dostlara çatdırıram, Əziz Hüseyin bəy, Təbrizli və digər dostlara. Bağışlayın, mən telefon vasitəsilə səsləri yazıram, ona xatir tekst yazamıram burada. Çünki tekst yazsam, bunun səsi düşər, o səsin keyfiyyəti yaxşı olmaz. Mənə üzüldü sayın, mən hamımıza təkdə salam arz edib və xoş gəldin deyirəm. Buyurun Hüseyin bəy, Təbrizdə mikrofon sizdə, Ənzabi bəy, üzr istəyirəm. Ənzabi bəy, buyurun mikrofon sizdə. Salam edirəm, əziz dostlar xidmətinə, məxsusən Alparslan bəy, Əsəd bəy xidmətinə, Babəş bəy sizdə var olasınız, təşəkkür edirəm bu otağı açdığınıza görə, çoxlu şeylər öyrəşdik. Əgər səs var, bir lütfən iki verin. Əgər səs var, əziz dostlar, iki yazır lütfən, aham, çox məmnun. Sağ olasınız. Mən bir balaca tovcət verəcəm, sonra da iki də sualım olacaqdır Əsəd bəydən. Əvvəlimizin məsələ budur ki, mən şəxsən Azərbaycanın o marksistləri ki, Azərbaycanın milli hərəkətinə vəfadardırlar, onları bağırma basıram, mənim heç qonan müşkülüm olanın yoxdur, onların çox gözəl fikirləri də var, onların gözəl fikirləri də biz gərək vaqən təvəkkül eləyək ki, Azərbaycanın milli istədiklərini qabağa qoyara bilək və də əxirən görsənir ki, Azərbaycanın bəzi marksistləri Azərbaycanın milli fəalları, şəxsiyyətin tirol eləməkdə və Azərbaycanın milli hərəkətlərinin düşmənçilik edirlər. Və bu əmələ də göstərilir bəzi məvaridə, ümumiyyəti yoxdur və bəzi əmələ bunu yox. Və mən fikir edirəm ki, bunlar hədəfləri budur ki, Azərbaycanın milli hərəkətini səyir edək, milli fəallarını, obisi millətlərini müttəhid edib, Cümhur İslamını yıxıb və qudrət əllərini almaq nəzərlərində. Mən belə düşünürəm. Və müsəlləmən bunlar belədir bu üçün Azərbaycan və Türkiyə. Üzvin NATO-di və Azərbaycan və Türkiyə ilə də müxalifət edirlər. Yəni, çoxu da ümumiyyətən bu məsələn, bəzi ilə görürük, məsələn,
pantoçular, Türkiyədənlə pantoçular, Azərbaycanlı bu misallara da vururlar. Xub, mən əvvəlin sualım budur ki, biz nə cür edə bilirik bizim bu dostlarla səhəliyək öz tərəfimizə çəkə bilirik, yəni ki, mübarizə edə bilirik, nə edə bilirik bu vəziyyətdə? İkimizə məsələ budur ki, müsəlləmən biz burayı bilməliyik ki, Rıza Şahın iqtisadi siyasətlərinin sayəsində Azərbaycanın sərmayədarları, Azərbaycandan köçüb, Azərbaycandan sərmayədarların çıxadıb Tehrana və Ordusu Fars məntəqələrinə aparıblar. Və bunun nəticəsində Azərbaycanın da çoxlu iqtisadi fələc olub və böyük dərbə də bu Azərbaycan iqtisadına. Şümunun nəticəsində Azərbaycanın da fəqir millətinin bir çoxu çıxıb Azərbaycandan gedib Tehranda nə portakal satmağına, nə bilim mən, mağaza açmağına, nə məsələn durub xiyabanda eynək satmağına oxub imrarı mağa gələsin. Çünki vəziyyət iqtisadi xərəb olub görüb Azərbaycana getirməsi bir müddət çətindir. İndi bu Azərbaycanlılar Tehrandadırlar. Sabahları məsələn Azərbaycanda yaşayan Azərbaycanlılar istiqlal istədilər. Bizim bu Tehranda yaşayan Azərbaycanlılarla vəziyyətimiz nə olacaqdır? Aya biz bu Azərbaycanlılar ki, Tehranda yaşayırlar, Tehranı Azərbaycan məntəqəsi bülüb və onlar da Azərbaycandan ayrılmalıdırlar. Ya bura qeydib Azərbaycana gəlməlidirlər. Yəni ki, Azərbaycanlıların bu istiqlalçıdakı Azərbaycan, əlbəttə Azərbaycan millətinin haqqı vardır. Nə bir 5 nəfər, 3 nəfər ki, istiqlal istəyir. Azərbaycan millətinin mənim nəzərimə gəlsinən ki, onlar əksəriyyəti istiqlal istədilər, onların vəziyyətini, Tehranda yaşayan Azərbaycanlıların vəziyyəti nə olacaq? Tehran düz bu Azərbaycan torbası sayılır. Sual budur. Yəni ki, biz o Tehranda yaşayan Azərbaycanlıların sərfərzər olunacaqdır. Bu iki sualım var, məmnun olan ki, cavab verəsiniz. Sağ olun. Buyurun işinizdən. Təşəkkür edirəm. Ümid edirəm Əsəd bəy nota götürür suallardan. İcazə verəyin Əsəd bəy, icazə verin Hüseyn bəy də Dötü Süleymanı bəy uzun zamandır sıradadılar. Onlar da sualların ya fikirlərin sizlə paylaşdılar. Hüseyn bəyin konkre sualı var. Siz elə bir yerdə əgər təmayülünüz olsa cavab verəsiniz. Hüseyn bəy, buyurun mikrofon sizdə. Mən də öz növbəmdə salamlayıram dostların hamısını. Fikirəm ki, səsim vardır dostlar. Dostlar, səs var? Yəni, dostlar. Və otaq üçün çox sağ ol deyirəm, əziz qardaş bəyə. Və yorulmayasız Sayın Əsəd bəy məruzəsi olaraq və bu gözəl konu haqda çox açıqlama və məlumatlar verir bizim üçün də yaşayasız. Onsuz da bu məsələnin üstündə bir 5-6 gündür paltaşlarda söhbətlər edəcə edir və Facebook'da da sorğu suallar və bu məsələlərə cavab vermək gedirik. Mənim sualım Əsəd bəydən bu ola bilərdi ki, biz belə bir zətləri mütləq ki, bundan belə görəcəyik və belə bir insanlarımız vardılar ki, çıxıb Azərbaycan adı ilə Azərbaycanın belə deyək, təmsilcisi olaraq o cür yerlərdə iştirak edib və bizlərə bir mənfi bir əsərlər göstərəcəklər. O yüzden bunu mən demək istedim ki, Sayın Əsəd bəy, bizlər şəxslər olaraq, təşkilatlar olaraq bu məsələlərə necə təpki göstərməliyik və bu məsələlərdə mütləq ki, bir araya gəlmək və yəni bunlar bizim bir müştərək düşmən kimi deyə bilərik də və bizim əksi fikirlərimiz deyə bilərik də ki, bunlar tamamilə bizim əksi fikirlərimizlə buna biz necə təpki göstərə bilərik birlikdən şəxslər olaraq, fikir sahibləri olaraq və təşkilatlar olaraq buna biz mütləq ki bir arada toplanıb cavab verdiksə daha da önəmli olmalıdır. O yüzden mən Əsəd bəydən bunu istərdim ki biz bu məsələnin üstündə necə təşkilatlara müraciət eləyək, necə fikir sahiblərinə müraciət eləyək və
bu vesailelerin kabağında dayanaq ve bundan bu yüzden böyle bir insanlarımız bilsinler ki böyle bir sehviler yola verende tamamıyla istiqlal isteyen insanlar, istiqlal isteyen təşkilatlar fikir sahipleri bunun karşısında dayanmalıdır. Yoxsa ki bundan bu yüzden mesela söyleyeler herkes öz özüne biraz inanıp ve sadece ziyalı sadece diyak bir geçmişlerde bir faaliyetleri olubdur ve durup bu meselelerde öz tarafından Güney Azerbaycan hakkından danıştın. Ona biz necə cevap vermeliyiz? Sözümü yekunlaştırmaqdan bu da şey bir arada belə bir insanlara, belə bir fikir sahiblərinə cevap vermağımız necə ola bilər? Bir bəyaniyə kimi, bir iclas kimi, bunu mən Sayın Əsəd Bəydən soruşmaq istəyirdim. Çox sağ olun, təşəkkür. Buyurun, müştəyir. Təşəkkür edirəm, Aziz Hüseyin Bəy. Əsəd Bəy sizi dinlədi, hətmən cevap verəcək sizin sualınıza. Döktür Bey Süleymanı, siz beni dinlisiniz. Döktür Bey Süleymanı. Bəli, buyurun, Aziz Süleymanı Bey, sizi dinlirik. Bu tək bir açılar yok, çox zatlarla. Mən cəzəsən öz fikirlərimi deyim, sonra da bir sual ki, Sayın Əsəd Bəy dinləyəcəm. Orada təqribən 100 yılına həmin dərəkət eləmişdi, bəli sonradan var idi, Hüseyin Bor filan. Hüseyin Bor, mən bu otaqlardan tanıram və bəzi yazılarından şahsi bir adamdır. Bəli, bəli da özü onu oranın manqurtu bilərlər, o var idi orada. Bir yol kürtlərdən varmış, ərəblərdən mən, bilmiyorum, oxuya bilmədim, ərəblərdən elə yoxmuş. Və türkəmənlərdən və bizimkilərdən də bu bəylərimiz. Onlar orada hamısı belə öz milliyyətlərindən difə eləyiblər. Məsələn, kürtləri hələ difə eləyiblər, biraz da o ələ keçiblər kürtləri. Ya məsələn, farslar o cürə, ondan gəldi keçdi. Bəli, oturur, hətta o Hüseyin Bor, hətta o yaşlılar da bunu, bu konferansın o axır bəyaniyəsinin yaşlılar özləri də rədd edibdir. Mən təəccüb edəm, bizim bu, nə deyəm, adın ziyalı belə deyək, burada niyə buna sükut edirlər, bu idamə təbi axı, bu tək, bu dəfə dəyək ki, heç, bu dəfə axır dəfə də olmayacaq, bu cərəyan vardır. Bu cereyan illerde var diyorlar, bunlar hamun adamları çağırıyorlar, getirirler, orada diyorlar değiller, Azerbaycanlılar hiç yoktular, ne bileyim, hayandan geldiler, bir yandan geldiler falan, Türk değmişler falan, ne Azerilmişler falan, bunlar da oturup orada kuramazsınlar. Ah, bir defa bu söz açılsın, bir defa bu indikatlar olunsun, sayın ile ziyaret ver gelsin, sorularına cevap versin, diyenlere de ben cevap vermiyorum, sen benim adımı çağırdınız, ben cevap vermiyorum. Bakın, İstidlala baxın. Herkes deyir, mənim müstəqim adımı çəksə, mən ondan danışmayacağım. Bu türdə, kardeşim, niyəm? Ya Türksən, ya dəysən. Ya Azərbaycanlısən, ya Azərbaycanlı dəysən. Mən elə çoğumisi ilə işim yoxdur. O heç onun, Sayın Təbriz 53 gün çağırmışlar, otağa gəlmişdi, onun danışmalarına baxır, Səd Rəhmət denə farsa. Çox belə doğrudan, nəmənə, dağtərəz nəmənədir filan, bizim bu bəy. Mənim sualım budur. Bunlar listi vardı məndə. Təqribən 120 nəfərdə də orada şirkət eləmişmiş və hüdudən 100-150 şahidə 200 min euro bunun ya dolar bunun xərcidir. Təyyarə pulları, yolları, naharları, şamları və hotel pulları və 150 min. Bu 150 min kim verirdi? Bax, bir dənə sevdətli insan yoxdur bunların içində. Ki bunu qəbul eləsin. Çekay hökuməti, dövləti bunu qəbul eləməz. Xeyr, Amerika verir. Amerikanın belə bir pulu olmaz. Sayın Fəryat Bey. Amerika bir qəbul verməz. Bilən çatdıra. Sözü o əmbiyyəndə çəkməyək.
yol. Şahnoğlu deyin, o da fikirlemeyen, bunun üstünde bahs edebilir. Şahnoğlu ben fikirlemeyen öyle bunun düzü İran'ın pulun yönettiği milyarda pulu vardır. Pulun da havaya bugün köklemez. Ben de buna yazdım, bu yokunlukta İranlı balığa, bir balığa kamerik yazdım. Yazdım, bu pulun haline geldi. Bu pulları kim verilir? Eğer Şahnoğlu deyin, siz Sayın Esat Bey, siz dediniz orada, oradaki konferansta baksanız, Fərdoxun gətirilərinin sözlərini oradakı baxsanız, görərsiniz, bunlar nəməni quzəran demokratıdan danışırlar. Yəni, Cumhuri İslamını salınmaq və Cumhuri İslamını vurmaq, bunların niyyəti yoxdur. Siz də əvvəldə işarə elədiniz. Yəni, əgər Şahın oğlu bunun pulunu veribsə, yəni Şahın oğlu da bu fikir gəlib ki, bəli, bu hökuməti, bu Cumhuri İslamı gələni saxlayıq. Zaman verək, daha yavaş yavaş, məsələn, bir nəsil, iki nəsil, üç nəsil, ondan sonra yaşayan oğlunun ömürlərinin axırında zaman verilsin, daha güzəl olsun. Yəni, Şahın oğlu da bu fikrə gəlibdir, belə deyək. Yəni, şahçılar da, səltənət tərəflər də bu fikrə gəlibdir. Yaşınların fikirləri məlumdur. Hə? Bunlar orada deyib, burada, orada ələnəm olar, deyilər ki, orada biz parlamentarizmlə, nə bilim, demokrati seçilməklə, filanla, filanla, İrana qal edək yaxşı indi fikirlər edəm Şahnoğlu bu fikirdə olur və bunu xərcim verəm tənha mənbə ki qalır bu elə Cumhur İslamın özüdür tənha mənbə ki fikrə gelir, ərlə gelir, məntiqə gelir mən elə sualım da sizdən budur yəni sizin fikrinizi Sayın Əsəd bəy istəyəm bilər mənim nəzərdə nə olmuşdur orada tənha mənbə ki qalır burada Çox Slovakı verməz, Rusiya verməz, Çin verməz, nə bilim, Kuba verməz, Venezuela verməz, gəldi keçdi, Madagaskara da verməz, Bubali, Əhməd Obalı, bu da heç birisi verməzdir. Elə tənha mənbə ki, qalıyıb bu pulların hamısını Cumhur İslam verir. Və biz görürük də bunların konferanslarında, gəndiləri, məddaqlarını yollayıblar, gəndilərdir, nümrizadələrdir, sazqaralardır, filan, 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 bunların danışıqlarına diqqət eləsək, onlar hər şey bir söz deyərlər. Deyərlər, bu demokrati əstəliyə nəmənə, intihabat falan filan. Yaxşı, belə söz edirlər. O cür bunu biz, bu nəzərdən biz analiziyyəmizə tarayıq. Mənim şəxsən nəzərim budur ki, bu pulların hamısı Cumhur İslami. Özür dilerim ki, opozisyonun eşitə başını qal eləsin. Bəli, belənsi opozisyon da vardı, belənsi müxalif də vardı, filan filan deyil. Başlarını qal eləsin və eləyilə. Ağay Tarif Mücəhbərəsinin sözünə baxsınız, görəsin ki, Cumhurdu, Xamneynin nümayəndəsi deyilər, gəlib orada oturub danışın. Yox, məsələrinki də. Ya indi, qonu cənabı, Ağay İlad, Həsən Şəriyyət Məzəri ki, orada sözləyib ki, məclisə gələsin nümayəndəsi, elə bir o deyilə yavaş-yavaş Ağay Xamneynin tərəfdarı olubdur, əgər o sözü demiş olsa. Mən onun sözündən qulaq asmadım filan. Bugün mənə sualım elə sizdən budur, bunu xərci aradan gəlir. Bu konferansı xərci aradan gəlir. Mənim nəzərimə səhv dərsək Cumhur İslamı verir bunu. Ki millətin başını qasın və təbiətən də bilənsin insanlar ki, həmin faşist insanlar, ziddi Azərbaycan insanlar. Bunların iki ən hədəfləri vardır. Bir, hökuməti mərkəzgərə, ikinci Cumhur İslamı gərək dağılmaya, Cumhur İslamı demirir, yavaş-yavaş nəmənə keçə demokrasiya, bilinir ki, Sufudan tərbənə, hökumət bilinir ki, Farsların əlindən çıxa, Və Azərbaycan, ziddi Azərbaycan mehbərlik belə deyək. Ziddi Azərbaycan mehbərlik. Bunların hamısında, məhsusən bu Azərbaycan hərəkəti güclənəndən mütərəfə, bunların tamam konferanslarında biz bunu görürük. Tamam danışıqları, hər nəmənə danışıqları, hep axır gələk çıxır, qovriyyat, milliyyat nəmənə həmin zəttir. Bu qədər, sualım bu idi mənim. Yaşayarsınız, mikazaqdır. Təşəkkür edirəm, Döhtü bəy Süleymanı. Əsəd bəy, mən fəqət bir iki dəqiqə icazə versəz, mən də elə fikrimi bildirim. Buyurduz ki, dostlar fikirlərin elə azad bəhslər olsun. Əlbəttə siz mən fikir edirəm. Əsəd bəy, işidirsiniz bizi də? Bəli. Dostlar, tamam, yəni ümumi bu cür deyək, ancaq şahçılar yox. İndi demək ola bilər, Fars opozisyonu, istər onun komünist olan, mücahidə ola, şahçısı ola, məmulən Azərbaycanla əlaqədar onların arasında fərqi qoyma çətin olur.
Yəni, əgər altında imzanı adam görməyə, bir yazını ki, milli cipə verir, adam eləyə bilər fikirlə bu Hizb-i Komünist Qarəcənkidir, Mücahidinkidir, Şahçınınkidir, eləyə bilər hamınki ola. Yəni, burar məmulən iki məsələ bu Fars opozisyonunda indi çox təməl sayılır, əsas sayılır. Bir İranın torpaq bütünlüğüdür, bir mərkəzi hükumətin, yəni siyasi qudrət əlində iqtisadı olmalı. Mərkəzi hükumət də deməkdən faslardır. Yəni bu iki məsələnin əsasında. Bunlar özləri də açıq, aydın dəfələrlə, Dariyüş Şumayınla ya digər şəxslərdən deyiblər, əgər İranın torpaq bütünlüğü, bütövlüğü hədələnə, biz hətta silah götürüb Hizbullahla birləşib, yəni Xamenei'nin əskəri kimin təziyyə tələblərlə, yəni istiqlalçılarla vuruşarıq. Həmişə bu cür bir sözü deyirlər. Yəni buraları heç vaxt gizlətmirlər öz niyyətlərin, hədəflərin. Mən bəli, Döhtü Süleymanı bəy fikirlərim gələk şəffafiyyət ola, o nazir maliyyələşib, çox təəssüflə bunlar hesabat vermirlər, ona xatirində bizə çətindir, deyək bu kim maliyyələşdirib, nazir maliyyələşdirib, əlbəttə bəzi ehtimallar vermək ola bilər. Mənim nəzərimə Əsəd bəy də keçmişdə çıxışında təkid edib keçən çıxışında biz reaksiya siyasətindən uzaq olmalıyıq. Yəni, ancaq işimiz bu olmamalıdır ki, oturaq gözləyək ki, məsələn, şahçılar nə iş görürlər, ya məsələn, Fars opozisyonu nə iş görür, gələk ona reaksiya verək. Bir qonu məruq, bizdə də o ibtikar olmalıdır. Bizlər Azərbaycanın milli mənfəətlərin əsas götürmə alternativ verməliyik. Biz bir müddət bundan öncə, mən bu otaqda var, burada olan otaqlar çoxları Güney Azərbaycanın siyasi təşkilatlarında faaldılar, milli faaldılar. Sizə deyirəm, əziz qardaş, mən özüm şəxsən burada federasiyonun başqanı Sayın Sattar bəy Sevgin ilə danışdım və ondan dedim, olar ki, siz maliyyələşdirəsiniz. Burada siz buyursun maliyyə məlum olar. Bu, yəni, burada federasyon fəaliyyət edir. Bunun müəyyən qədər büdcəsi var. Dedim, eləyə biləsin, maliyyələşdirəz ki, Güney Azərbaycanın siyasi təşkilatları ya tanınmış şəxsiyyətləri burada məsələ bir konferansı keçirdələr. O da dedi, bəli, o da yəni istir dedi. Mən fikirləmə, burada federasyon idarə heyətində bu fikirlə müxalif olalar. Bəli, söhbət bunu əmələ keçirəndə bizim öz içimizdə problem var. O problemləri həll eləməliyik. Hər nəmləni atanmarıq şahçının boyunu. Səs gəlir, ha? Bəli, səs gəlir. Bəli. Əsad bəy, mənə eşidirsiniz də. Bizim əziz qardaş, əziz dostlarımız, bugün vəziyyəti, İranın bohranı, şəraitini düşünməliyik. Çünki son zamanda qərb mətbuatında New York Times, bəzi tanınmış qazetələr İranda ictimai rəyə, biz deyirik əfqar ümumi, müraciət ediblər, əksəriyyət İran rejimindən narazıdır. İran rejimi indi xarici siyasətində dəyişikliklik aparmayıb, istir atom bombası düzəldir, həmən elə siyasətdir ki, iki qıçın təpib bir başmağı istir, qabağa para. Tamam statistik amar nişan verir, millətin əksəriyyəti İran rejimindən narazıdır, bu statistikləri veriblər. İranın şəraitində bohranıdır, imkanı var İrana həmlə olunan İsrail tərəfindən, Amerika tərəfindən, iqtisadi sanksiyonlar var. İranda çox uzun zaman yox, uzun gələcək. Yaxın gələcəkdə bir siyasi dəyişilmələr gözlənir. İndi İran bir çox dərin bir siyasi bohran içində, iqtisadi bohran içində. Ona xatir biz görürük Fars opozisyonu ələyağa düşüb, istir alternativ yarada. Ona görə bizim burada, mənim şəxsi nəzərimə çox əhəmiyyət daşır. Beynəlxalqı orqanlar, sazmanlar, hətta onlardan qonaqlar dəvət eləmək, onlarla əlaqə saxlamaq.
bizim diaspora faaliyeti, lobçuluk faaliyetin asas budur. Biz bu bu bazı təşkilatlar, ictimai təşkilatlar, əgər federasyon burada maliyyələşdirə, Azərbaycan siyasi şəxsiyyətləri, təşkilatları yığışalan limitet verələr dünya ictimaiyyətinə. Ki, bəli, bu Azərbaycan siyasi təşkilatlar yığışdılar, bu bəyanı yemə verdilər, bu danışıq oldu. Burar Güney Azərbaycanın millətin demək ola bilər, təmsil edirlər. Bəzi dostlarda səs yoxdur, bunlar eşidir. Mənim nəzərimə biz işimiz bu olmamalıdır. Kənarda duraq. Məsələn, irad tutaq. Əlbəttə təbiidir. Bu gün bu işi görmüşük, həmişə görürük. Araşdırırıq, fikrimizi deyirik, münasibət bildiririk. Amma bu düzgün mənada bu böhranı şəraiti düşünmək lazımdır və siyasət yaratmalıyıq. Əsəd bəy, buyurun siz sualları eşidibsiniz, nota götürübsiniz. Buyurun sizi dinləyək, əziz qardaş. Səs var, Babəş bəy. Bəli, bəli, səs var. Buyurun. Çox gözəl. Babəş bəy, mən bir məsələni deyim ki, bunu bizdim özümüzdən yaxşı, faslar bilir ki, İranda hər bir dəyişiklik olursa, Azərbaycanlıca orada olur. Doğrudur. Bunu bunlar bizdən, bizim özümüzdən yaxşı bilir. Biz bəlkə öz yüzümüzə, özümüz vaqif deyirik, bilmirik. Amma faslar bunu bilir. Ən zadı yaşıl hərəkat. Bəs bu əslidən yola çıxaraq, faslar gecə gündüz əlləşəcəklər ki, neynəsinlə, Azərbaycanlıları bir nu işin içinə qatsınlar. Bu işi öz hədəfləri üçün qatmaq istəyirlər. Yoxsa bizim istəklərimizin yerinə gətirilməsi üçün deyir. Çünki mən burada olan o tərkibi saydım bəyək adlarına, nümunələr verdim. Cipi millisindən var. Münfəri solculardan var elə bu Həsən Masalını filan da çəkdiyib. Bunların hamısı %99, bəlkə indi birini mən elə qaçırsam bilmirəm. Mən bildiğim %100 bunların hamısı yaşıl hərəkatı himayət edənlərdir. Hətta səltənət tələblər bu işdir aktiv deyir. Hətta səltənət tələblər bu işdir aktiv deyir. Çünki onların içində rejimin hətta vurulmasının tələbdarı vardır. Onların bəzində Amerikanın gəlib ora vurmasının tərəfdarı var. Ancaq bunlar utanmadan açıqsan deyirlər Cumhuriyyə İslamı da bir dənə seçki olunsun, Əhmədin Nəcrəni yenə bir dəfə qoysun, adın da qoyuna demokrasi. Və tamamı bunların zadında şuar-ı sərniqununu tamamən qoyub lafaslar işiyə, tamamən İran adında işləyənlər qoyub işiyə. İran rejiminin yıxılmasını bunların heç biri istəmir. Nöqtəyə müştərəkləridir. Biz de, bizim indi burada, mən bayaqda indi burada çoxlu məsələ gəldi qabağa. Məsələn, Ayən Zabının dediği çoxlu məsələ vardı. O pantuş məsələsi ya filan. Mən Ayən Zabı vəxtə azdı deyim. Baxın, hər şeyin bizə indi pantuş milan deyirlər ha. Bunun nümayəndə ictimaisi olmalıdır. Hər yerdə bir dənə pantuş sözü görəndə mənə desələr ki, İranda pan-İran istəyirəm, hizbi də var, nümayəndəsi var, suxandanı var, böyük. Bir nəfər bugün Azərbaycanda 30 milyon adamın içindən bir dənə 3 nəfərlik təşkilat tapsınlar ki, desin, mən dünya türklərin birliyinin yaranmasının tərəfdarıyım. Mən cənubda deyirəm, belə bir şey yox daha. Hər şeyin nizamnaməsi, əsasnaməsi onlardır. Amma bugün Hizb-i Millət İran, Hizb-i Pan-İranist bizi şüpürün ki öldü lənətullah. Onlar nümayəndə şahistir bu işdə. Bizdə yoxdur. Olmadığı yerdə biz ittiham vırırlar. O məsələyə. Qaldı solcuların zadın məsələsi. Baxın, mən bunu ümrəm nə şəkildə deyib. Biri görəsən həqiqətən yatar, onu aitmaq çox rahat. Yəni biz bulanı əzüc çəşək gətirək öz yanımıza, biri də özünü yuxuya vırır.
mən şəxsən özüm ədalət ictimainin tərəfdarıyım. Mən əgər günlərim Azərbaycanın cənubi istiqlal tapsa və bir dana orada partiya yaransa ki, işçilərin haqqı hüququndan dif eləsə, mən səsimi, rəyimi verəcəm o partiyaya. Bu mənim düşüncəm. Mən ictimai ədalət tərəfdarıyım. Azərbaycan istiqlalını istəyirəm, amma mən bunun tərəfdarıyam. Səsimi verəcəm mən ona. Mən biri getsə sindika yaratsa, işçi sindikası. Mən onun tərəfdarı olacağım. Deyəcəm, o işçinin haqqından, uğrundan dif eləyəcəm. Amma buyurun ki, bizim aramızda bir 5-6 nəfər var ha. Ünfas saytlarında da yazı-yazın. Əyri oturaq düz danışaq. Vallah avara səcərdəm. Baxın, İranın çolu, təpi nə haldadır ki? Gör bizə qalıntıları nə ola. Deyir ki, çəldala tapsa, düz başına tapardı. Bunlar olan artıqlarıdır da, düşüb bizim canımız. Addağın saysan da adam belə addağı saymağa da gəlməz. İran solunu yaxından tanımasaydıq, içlərində olmasaydıq, gəldik, ha, bunlar görəsən nədir, ha? Bunlar alimdilə, bunlar bilər, bunlar təhlil eləri. Amma vallah billah, açıqsan deyəyim. Yetim uşaq təkindilə. Moskova da aldı, yetim də aldılar, dünyanın həyyinə səpələndilər da bunlar. Bir nəfə yoxdur bunların başına bıraqıya bir yerə bunlar. O Fərrux Nicəhdarıdır da. Hər yerindən duran Fərrux Nicəhdara bir daha yazı yazır. Sağı da yazır, solu da yazır. Onun rəhbəri. Gör indi qalır, gör onun, açıq deyim da, gör onun lips vaxtı. Mühafizi gələ Azərbaycana teorisiyanlıq eləyə Azərbaycanı qutarmaq istəsə gör nə olar ha. Adım demirəm, siz bülüsür kimi deyirəm, özdə bülü kimi deyirəm. Bakıda düşmüşdü onun qorucusu, o bizə pay düşüb bir günləri. Bundan artıq dəyə bən harasına gedək, dət bir yerdə dəyir ha, dət çox yerdədir. Ancaq mən o Tehran məsələsi Sayın Zabi, bu bizim bir kompleksiyyə eləmiş məsələmizdir. Fəqət mən bəyək dedim, oraya getmağın, oraya köçmağın özünün bir bəhsi var. Onu gəl orada edəyək. Nəyə Azərbaycanla get? Hətta rejim Tehran məsələsindən çəkinir. Yadırda olsa bunu eşikdəkilər depeymillizat o qədər məqalə yazdı, dayandırdı. İstirdilər rəsmən zəlzəl adını İsmahana köçürsünlər, baytaxt. Ələl əcəli istirdilər. Bunu cipəyimilizə zorluqla saxlayıblər. Onların başına bizdən böyük dətdi Tehran. Onu mən sizə, mənim gücüncəm odur. O qədər bunlara yazdat o lənətə getmiş nədir bərcabəsat. Çoxlu məqalələr filan ələ bunu saxlayıblər, ələ indi qalıb başlarında dətd olaraq. Bir belə Azərbaycanlının orada olması onlara bizdən böyükdür. Ancaq mən Hüseyin bəyin zadına bu məsələlərin qarşısında müştərək itilaya vermək istiqlalçılarını Hüseyin bəy, burada istiqlalçılar lazım deyək. Burada elə federal düşüncəsi də olsun. Burada elə ana dilindir deyən gəyə çıxa sözün deyə. Burada elə hamılıqdan gəyə çıxaq bu işə etiraz edəyək. Mən bütün adı çox çəkildi dilimdə də mən deyim. Açıqdan da düşüncəm, mən də yax demişəm, qoviyyətində dedim Azərbaycanda doğrudan. Amma açıqdan mən ön yazı da yazmışdım. Mən hətta döktü ziyarə sədrə yazı yazıb qoymuşdum da ki, dipemirli zərəyanı. Ki yalandan da dedi, mən olmamışdım. Deyə bir gün olub çıxmışdım, yalan dedi. O yazını bilmirəm, hamı oxuyub görüb da Azad Tribunda da var idi. Bu olağın mərkəzi üzvünə seçilmişdi də temidir. Özü Azərbaycan məsələsini danışır. Döktü ziyad üzvür, insanın siyasi prinsipi olmalıdır. Hər yerdə özünə bir prinsip olmalıdır. Hər qapıcı açılıb girməz içəriyə. Amma döktü ziyada çox üzv istəyirəm, çox üzv istəyirəm. Bu yoxdur. Hara gəlir, gedir, girir.
çıxırma uza bağırdı. Nümunələrin çıxım sayında Azərbaycanlı çağırsa ora gələcək, Bas çağırır ora gedir, Küt çağırır ora gedir, Cipey Milliyə gedir, Bugün gedir, yaşınlar, Hər yerdə var da maşallah. Həm, biz özümüzü bunlardan qorumalıyıq. O özü getdiği yolu gedir, o odur. Mən ona isə deyəm mirə. Biz ona o imkanları verməyək. O yaşınlar cəriyanda ona o tanıdığımız imkanları. Biz daha da verməyək. Belə söz bu cür olar. Mən ben bundan artık bilmirəm ne şekilde edeyim. Ancak o malı meselesinde Cumhur İslamı verir. Mənim elimde sənət yoxdur deyim Cumhur İslamı verdi bu konferansların malı meselesinde yox. Özlerinden soruşanda deyirlər ki iki tane tacir var istemir adının açıklanmasın. O maliləşdirir bu konferansı. Ondan artık bir şey demirlər. Ancak her şey ortadadır. İndi bir yerden olurla onlar da hardan olur olsun Amerika da versə demək onda Amerika'da Cumhur İslamını büyük sistemini istəyir. Mən bunu belə deyim axla. Əgər Amerika da pul, əgər şahsılar da versə buna pul versə ki Təmizadır üçün çıxartdıqları ittilayı yəni məyaqları mən orada qətnaməni, bəyanı yəni pastasını burada oxudum. Orada deyirlər Cumhuri İslamı qalmalıdır. Orada mallaların təhti kontrolunda intihab seçkilə getməlidir. Oradan bir dana Əhmədi Nəcadın yeni adam çapılmalıdır. Bunların bir belə başlarına vurub, atılıb, gedib gəlməkləri onun üçündür. Mən vəxtucu çox almayayım. Məndən bu qədər. Buyurun, inşallah ki, mənim ümidim var, hamı bu bəhsləri davam etsin. Ta ki, xurdat gələnəcən, başımıza bunlar gəlib, bir də oyun aşmasınlar. Çünki yaşınlardan biz böyük dərbə yemiş o hərəkət. Üzdü başuca çıxdı o hərəkət. Üzdü orada istiqlalçılar dayandı bu işin qabağında. Amma dağılıqlıq doldu, zərbə də yeduq, töhmətlər altına da getduq. Mən nə deyim də bu? Buyurun, çox sağ olun məni dinlədiyiniz üçün. Buyurun.